Herkese salam değerli Spidersweb komandasının izleyicileri ve güzel komandam. 9 aylık katalogu size təqdim edirəm. Herkes gün xeyirli uğurlu olsun. Şirketimizi təbrik edirəm. Artıq 23 ildir ki Azərbaycanda fəaliyyət göstərir. 23 yaşı tamam olur. Uğurlarımız daha böyük olsun inşallah. Gəlin katalogumuzla indi tanış olaq. Gördüyünüz bu 75 balın hediyesi 1 bal 1 manat 50 qəpikdir. VIP-Life şirketinde azıyla hesablanır, ballar değişilmir, limitsizdir. En küçük azıyla belə bir məhsulu belə siz daha 23% indirimden elde edə bilərsiniz. Gördüyünüz bu hediye dəstin cəməni siz 0.99 qəpik elde edə bilərsiniz. Hər kataloqda bir-birindən gözəl bu cür hədiyələr, fərqli hədiyə dəstləri təqdim olunur. Yeni qeydiyyatdan keçən əməkdaşlara hər 50 bala görə fərqli 3 kataloq, fərqli hədiyə dəstləri təqdim olunur. Kataloqun sonunda onu göstərəcəm. Qeydiyyatdan keçən əməkdaş 3 kataloqdan sonra 4-cü kataloqdan etibarən ömürlük yana nə qədər VIP-Life şirkətinə əməkdaşlıq edirsə, qurulmayan bir-birindən gözəl, bahalı hədiyə dəstini bu cür 75 bala çatdıran şəxsi dövriyəsini çatdıran əməkdaş 0.99 qəpiyə əldə edir bu dəstləri. Hər kataloqda bir-birindən gözəl şirkətimiz tərəfindən təqdim olunur sponsor hədiyələri. Bu ay, daha doğrusu bu 9 aylı kataloqumuzda Ramazan ayını görən şirkətimiz 2 hədiyə bizə təqdim edib. 3 dostunu dəvət et və sponsor şəxsi dövriyəsinə kataloq müddətində 100 bal edir və 3 dostunuz şəxsi dövriyəsini yeni qeydiyyatdan keçdiyi üçün 28 gün ərzində şəxsi dövriyəsini 50 bala çatdırdıqda bu möhtəşəm sponsor, bu möhtəşəm 6 çay dəstini əldə etmiş olur 1.99-a. Sponsor kataloq müddətində şəxsi dövriyə üzrünü sayın, dostunu 3 yox 6 dost dəvət edirsə komandasına Pilos çay 6 nəfərlik çay dəstindən əlavədə möhtəşəm dəbli bu gözəl süfrəni də əldə etmiş olur. Hər ikisini, yəni süfrə ilə çay dəstini əldə etmiş olur. Keçid edirik şirkətimizə məxsus olan EcoHome brendinə, təmizlik məhsullarına. Qeyd edim ki, şirkətimiz universal şirkətdir. Şirkətimizdə yerləşir gözəllik və sağlamlıq məhsulları, təmizlik məhsulları, aksesuarlar, tekstil, qab-qacaq, arzulasaq şirkətimizdə var. Hətta tezlikcə şirkətimizə dərmanlar da gələcək, vitaminlər yəni. Və hal-hazırda gördüyümüz bu məhsullar şirkətimizə məxsus olan bir brenddir. Möhtəşəm rekord qırıb satışı üzərə bu məhsullarımız çox gözəl təmizləyici məhsullarımızdır. İri həcmli və münasib qiymətə 53% indirimdədir boru təmizləyici. Artıq test olunub, çox möhtəşəm məhsuldur, öz sözünü demiş məhsuldur. Universal ev təmizliyi üçün gel. Bu məhsulu biz evlərimizin sərtlərini, hətta püskürtmə qaba, bir stakan məsələn suya, bir iki damla bundan atmağını camsilən belə düzəldə bilərik. Yumuşaq mebillərimizi, taxta sətləri, döşəmələri, camsilən düzəldib deyə püskürtmə qabda düzəldib mebillərimizi, pəncərələrimizi belə təmizliyini edə bilərik. Bu isə yumuşaq mebillərin və xalçaların təmizlənməsi üçün məhsuldur. Bizim yağ sökücümüz möhtəşəm də həqiqətən 500 millidir. Hətta mən bunu universal etmişəm. Uşaqların ayaqqablarını, krasovkalarını birini koridora qoymuşam.
bir ne de mətbəxə rahatlıqla ayaqqabıların börünü püskürüb krasovkaların ağını çox rahatlıqla təmizləyirik. Mebellər, mətbəxdə olan mebelləri, yapışqanlığı, yağlığı, kafeldə, qazanlarda, tavalarda, aspiratora, hətta palkarda belə qatı yağ ləkələri və yaxud meyvə ləkələrində belə məhsulu mən rahatlıqla bu məhsulla onların ləkəsini çıxardıram. Möhtəşəm bitkisəl, çox gözəl əllərinizi yub-yumşaq saxlayan iri həcmli kabima gellərimiz. Toz təmizləyici və bayzamlı gözəl əllərinizi nəmli saxlayan aloe vera tərkibli sabunumuz. Bu da universal təmizlik üçün, evdə təmizlik üçün püskürtmədir. Çox gözəl avtomobilinizi, evinizin camsilərinizi belə səthlərini rahatlıqla təmizləyə biləcək, heç bir ləkə saxlamır. Universal gel mətbəxdə, vanna otağında qablarınızı, paltarlarınızı belə evinizdə olan səthləri təmizliyini çox rahatlıqla edə bilərsiniz. Bu məhsulda möhtəşəmdir. Əsas da ağların ləkələrini çox gözəl təmizləyir. Əv təmizləyici məhsulumuz da öz sözünü demişdi. Çox gözəl vaniklərdə, qraplarda olan hətta pas ləkələrini belə çox gözəl təmizləyir. Güzgülərdə olan ərpilənmiş ləkələri, kafellərdə, çanaqlarınızda, hətta ayda bir dəfə, iki dəfə boş paltar yuyan maşınında ərpinin bundan təmizliyini edirik. Hikahomun 2 litri adresi, belə deyək, xloru möhtəşəmdir. Və ləkə çıxardıcı persolu, palqarların yumuşaldıcı gelləri möhtəşəmdir. Sövbünüzə görə 2 cür ətirlisi var. Paltar yumaq üçün gellərimiz, bəyaz paltarlar üçün universal və qara paltarlar üçün də möhtəşəmdir. Ət gözəl də zərif qoxuları var. Keçid edirik yenə şirkətimizə məxsus olan Dr. Sona məhsullarına. 50% indirimlə 3 məhsul, bəyazlaşdırıcı dəsti, peeling gel dəstə daxildir, bəyazlaşdırıcı krem və maska. Peeling geli həftədə 1-2 dəfə istifadə edirik. Çalışaq gecə edək bu peeling geli. Maskanı da həftədə 1 dəfə, 2 dəfə istifadə edə bilərik. Kremi isə gündəlik. Ağardıcı kremi. Ağardıcı kremi həm dizdə, dirsəkdə, hətta qol ləkələrində, qol altı ləkələrində belə istifadə etmək olar və bikinidə belə qara ləkələrdə istifadə etmək olar. Çox gözəl bəyazlaşdırıcı kremdir. Üzündə də belə. Və cinsin fərqi yoxdur. Bəylərdə, xanımlardan üz ləkələri, pigment ləkələrində istifadə edə bilərlər. Məsləhət edirəm, bu fəsillərdə bu kremi, beyazlaşdırıcı kremi gecə istifadə edin. Gündüz isə SPF günəşdən qoruyucu kreminizi istifadə edin. Möhtəşəm Dr. Sona dəsti, hər kəsin çox sevdiyi, çox keyfiyyətindən danışdığımız ayaq kremi çox gözəl tezləyici keyfiyyətini göstərən, ayaqların ən dərin çatlarını təmizləyən, rahatlığını alan, yub-yumuşaq edən bir gözəl Dr. Sonanın bitkisəl ayaq kremləri və masajlı gelləri. Bu masajlı gellər ağrı kesici gellərdir. Biz bütünlüklə bu korona vaxtı ailəvi bu geli patriot işlətdik. 500 ml-dir, iri həcmlidir. Hətta başımız belə ağrıyanda alın nahiyyəsini bu balaca geldən götürüb masaj edirik. Uşaqların burnu tutulanda bir balaca burunlarının ucuna vururam. Burunlara açılır. Artıq ben damcı falan almıram. Soyuqlama olanda Allah can sağlığı versin hər kəsə. Ayağımıza bu geldə pomu sürtüb və ayağımızı vanaya qoyduqda, vannadan çıxdıqdan sonra ayağa bir gözəl istiklik gəlir, elə gözəl rahatlıq verir, elə gözəl o soyuqlamanız rahatlıqla çıxır. Bədəni masaj edib bundan
Çox gözəl rahatlıq hiss edirsiniz. İşdən gəlməsiniz, yorğunluq var, ayaqlarınız ağrıyır, oynaq sümük ağrılarınız var. Bunun çox gözəl ağrıya nahiyələri bununla bir balaca, çox da obalamağa ehtiyac yoxdur. Onun effektini bitirir, bir balaca masaj edib və dincəlmək lazımdır. Çox gözəl ağrı kəsir bu gelər. Biberlini hətta xanımlar piyləmənin aradan qaldırmaq hissi üçün də istifadə edirlər. Doktor Sonanın iki eyni məhsulunu daha sərfəli qiymətə əldə edə bilərsiniz. Burada sarı linçqanın içində dəstin kodu yazılıb. Tək bu bakteriyalara qarşı olan sabunun 8.19-dur. Amma dəst alında məhsulun satış qiyməti 10 manat 0.9 qəpikdir. Sizi 23% indirimlə gəlir elə. Doktor Sonanın 50% SPF kremi, mən özüm də istifadə edirəm, möhtəşəm kremdir. Qadınlar və kişilər istifadə edə bilər, zərərsizdir. Gündə 8 saatdan bir dəyişə bilərsiniz, hətta tez-tez də, yəni gün şüaları gün altında asılsa, İstəyirsinizsə gün şüaları çox az təsir eləsin üzünüzə, hətta tez-tez də kremi yüzünüzü hiç yumadan belə üstündən istifadə edə, üst-üstə istifadə edə bilərsiniz. Deməli, bu krem çox möhtəşəmdir, məsamələri belə gözəl doldurur, mən özüm istifadə edirəm, hətta bir ton dəri tonuna fərq verir, makyaj altından istifadə edirəm, çox rahat dəri nəfəs alır, tərlətmir sizi, makyaj altından da yəni çox rahatlıqla istifadə edə bilərsiniz, gündəlik yəni belə makyajsız da bu kremi istifadə etmək olur. Doktor Sonanın badəmli krem balzamı möhtəşəmdir. Doktor Sonanın dəstə alında bir şampon, bir maska, dəstə daxildir şampon və balzam, badəmli balzamı. Burada kodları qeyd olunub, hansı məhsullardır, digişcanlı və narlı kremləri ilə dəstə alında qoyulub, biberli isə təkdir. Məhsulun tək qiyməti 16.29-dur, dəstə alında isə 2 məhsulu siz 26.39-a satış qiymətidir. Doktor Sonanın aloe vera seriyası pigment ləkələri açır, yaş fərqi yoxdur, dəri tonu rəngini açır, cavanlaşdırır, çox gözəl qidalandırır. Hal-hazırda gördüyümüzdə təmizləyici süd və tonikdir, 6.99-a indirimdədir bu kataloq, iri həcimlidir. Bu isə çay tikanı seriyasıdır. Bu məhsulu yağlı dərilər və cizləri dərilər rahatlığına istifadə edib, bu dəstlə özünün müalicəsini edib sızanaqlardan azad ola bilər və dərisinin yağlılığından narahatçılıq edənlər bu seriyadan istifadə etsinlər. Çox gözəldir. Ladivanın sabunları çox möhtəşəmdir, sıradan sadə sabunlardan deyil, bu sabunları maska formasında işlədir, hər birinin fərqli dəri növləri üçün müalicəvi sabunlardır, təsvirləri ilə yaxından tanış olub, sizə lazım olan sabunu əldə edə bilərsiniz, burada çox gözəl ağardıcı, dəri səvkilərinə, kəpəkli saçlara, yəni üçü birindədir, həm vücud, həm saç, həm də üst üçün istifadə etmək olur. İsti suyun altında yumşalıdır, köpük halına salıb, çəkilir və 1 dəqiqə, 2 dəqiqə dinlənib, sonra yuğulur. Bip Life'ın özünə məxsus olan bir brendimizdəndir. Çox gözəl, solpatsız, keratinli saçlar və sıradan olan saçlar istifadə edə biləcəyi iri həcimli, çox keyfiyyətli sözünü demiş. Hər saç tipinə görə burada 3 növ şamponumuz var, kəpəkli, saç dökülməsinə və canlandırıcı fərqli şamponlarımız var. Bu kataloq yenə möhtəşəm, 1000 ml həcmi, 1000 ml olan
Hər saç tipinə uyğun olan Biplifon 1 litrli şampun və balzam dəstləri tək yalında 13.99-a, həcmi 1000 ml-dir, böyükdür, istifadə qaydası çox rahatdır, dəst alanda 23.59-adır, 2 məhsul 23.59-adır. Daha sərfəli qiymətə 2 məhsulu əldə etmiş olursunuz. Məhsula bir şampun, bir balzamın daxildir, hər birinin də həcmi 1000 ml-dir. Hər saç tipinə var. Saç dökülməsinə qarşı yağlı saçlara, canlandırıcı boyalı saçlara, sulfatsız və bitkisəl çox gözəl saçların dökülməsinə qarşı şampun, maska və sprey 3 məhsulu daha sərfəli qiymətə əldə edə bilərik 31.49-a. Liqanzanın kəpəkli gündəli saç yuyulması üçün möhtəşəm sulfatsız şampunları da kəpəkli saçlar üçün saçların tökülməsi hər cür saç tipinə uyğun möhtəşəm şampunlar. Liqanzanın 1000 ml şampun maskaları üzrə sayım çox möhtəşəm öz sözünü demiş. İri həcimli və çox gözəl keyfiyyətli. Hətta bu maskanı istifadə edənlər saçlarının uqlatqa etdikdə uqlatqası pozulmur. Mən bunu istifadə etdikdən o effekti gördükdən elə sevinirəm ki, saçım artıq şişmir. Uqlatqa etdikdə olduğu kimi qalır. Çox gözəl maskalarda canlandırır, saçı çox gözəl sağlamlığına qaytarır. Burada da indirimdədir, dəst alanda 36.19-adır. Pelorun 500 ml hər cür saç tipinə görə müalicəvi, bitkisəl, çox gözəl maskalara bu katalıq 40% indirimdədir. 14.59-a istifadə qaydası birinci saçlarınız vanna otağına daxil olduqda yuyursuz, sıxırsız saçınızı, suyunu və saçınızın uzunluğuna kəlinizin arasında masaj edib bir neçə dəqiqə dinlədirsiniz vücudunuzu yuyunca və rahat sonda durulanıb çıxırsız, çox gözəl saçınızda o canlanmanı görəcəksiniz. Yeni məhsul xüsusi indirimlə 45% indirimdədir. Pelorum professional şampunlarıdır. Möhtəşəmdir. Keratin tərkibli bitkisəl, çox gözəl müalicəvi, bol vitaminlərlə zəngin olan şampun dəstləri. İki eyni məhsulu siz daha sərfəli qiymətə əldə etmiş olacaqsınız. İki eyni məhsulun katalıq qiyməti 29.19-adır. Tək halında isə bir məhsul 14.89-adır. Möhtəşəm, həqiqətən möhtəşəm deyəcəksin, hər şeyi tərifləyirsən, həqiqətən burada pis məhsul yoxdur, möhtəşəmdir. Əsasda ki, bunda olan dircəkli reksonaları mən heç işlətməzdim, sevməzdim, yapışqanlıq yaratdığına görə bir müddət istifadə etdikdən sonra, bir müddət keçdikdən sonra qoxusunu dəyişdiyinə görə mənim heç xoşum gəlmirdi püskürtmədə və yaxud dircəklidə qoxuların dəyişdiyinə görə. Amma qoxusunu dəyişmir, yapışqanlıq yaratmır, paltara ləkə salmır və həqiqətən də 48 saat tərinə müdafiə edir. Həqiqətən siz bu effekti, bu keyfiyyəti alın, birdən istifadə edin, görəcəksiniz mən nə deyirəm, bir-birindən də gözəl, zərif, çox zərif, sadə qoxuları var. Saint'ın 200 ml parfüm spreyləri möhtəşəmdir, həqiqətən 200 ml-dir, həcm çox böyükdür, parfüm spreylərdir, bunu vuranın parfümü istifadə etməyə ehtiyac yoxdur, həm qol, həm bədən üçün istifadə edə bilərsiniz. Möhtəşəm spreylərdir, çalxalayıb püskürməyi unutmayın, biraz məsafədən, uzaq məsafədən püskürməyi unutmayın. Möhtəşəmdir, həqiqətən bu məhsulları işlədəndə parfümə ehtiyac yoxdur. İki eyni məhsul daha sərfəli qiymətə əldə edə biləcəksiniz. Dəstərin kodları, iki eyni məhsulun kodları sarı çərçivənin içində qeyd olunub.
tək alanda 9.79 adı, dəst alanda isə 2 eyni məhsulun isə 16.49-du tatalı qiyməti. Məhsulun satış qiymətinə 23% çıxdıqda ambar qiymətini öyrənə bilirsiniz. Bəylər üçün də santez anahtarı təqdim olunub, bir-birindən gözəl qoxuları var. Ramazana xüsusi olaraq endirim dəstləri 3 məhsul Pelor markasından Türkiyə markasıdır. Deməli, dəstə daxildə 300 milli əl və bədən üçün nəzərdə tutulmuş ətirli çox gözəl qidalandırıcı krem. Bu kremdə çox yağlılıq hiss olunmur, dəriyə tez sopur, nəmləndirir, qidalandırır, yağlar, yağlılıq, yapışqanlıq hiss etmirsiniz. 300 milli əl və vücud üçün nəzərdə tutulmuş kremi və 500 milli duş geli, 500 milli sabunu daxildə dəstə, dəstin qiyməti 20.39-dur. Həmin dəstə müxtəlif fərqli qoxularda olan eyni məhsullardandır, fərqli qoxulardan. Tək alanda, bax, həmin məhsulun Pelorun duş gelləri 500 ml 8.39-dur. Əl sabunları isə 7.49-dur, 500 ml-dir. Əl və bədən üçün nəzərdə tutulmuş kremləri isə 8-19-dur. Üçlü dəstini isə 20 manat neçə qəpik idi, unutdum. Bionun hər kəs tərəfdən sevilən çox sərfəli qiyməti və çox keyfiyyətli əl üçün, vücud, özür istəyirəm, əl üçün və üst üçün kremləri 3 manat 0.9 qəpiyə kataloq indirimdədir. Keçi südülü, buğdalı, xiyarlı, fərqli çeşidlər, kremlər var əlçündə və üstündə var aloe veralı, möhtəşəm bitkisəl, yaş fərqi olmayan müalicəvi kremlərdir. Regal markasının Bulgariya markasıdır. Badəm südündən hazırlanmış dəsti. Səhv eləmirəmsə, malaçka dəstə daxildir, malaçka və gecə gündüz kremi. Səhv etmirəmsə, burada yazılar tam görünmür, 19.09-a çox gözəl sərfəli qiymətdədir, kremlərin hər biri 100 ml-dir. Çox gözəl qidalandır və nəmləndirir. Həmin badəm seriyasından olan isə şampun, bayzam və burada saç maskasını görürük. Çox sərfəli qiymətə də həqiqətən möhtəşəmdir. Deməli, burada dəstə daxildir. Saç şampunu. Saç şampunu və balzam, dəstə daxildir saç şampunu və balzam 13.49-a kataloq qiyməti, hər birinin həcmi 250-200-dir. Çox gözəl saçının quruluğundan və cansızlığından narazılıq edənlər badəmli və arqan dəstini tövsiyə edə bilərəm. Yəni, saçlarımı boyalamaqdan yanı, qurudu, cansızdır. Bu problemlərdən əziyyət çəkən xanımlar Regal markasını, keçi südü, arqan seriyasından, badam seriyasından, aloe vera seriyasından istifadə edə bilərlər. Çox gözəl. Əsas da arqan yağı. Bax, bu arqan yağından olan dəstə tövsiyə edirəm. Çox möhtəşəmdir. Dəstə daxildir şampun və maska 15.09-a. Təmizləyici süd və bədən kremi və gecə kremi, yaşlanmaya qarşı bitkisəl arqan yağı tərkibli vitaminlərlə zəngin və bitkisəl vazinin tərkibli çox gözəl. Qaymaq kimi o qədər gözəldir ki, həqiqətən bu Regal seriyası möhtəşəmdir. Həm yaşlanmana qarşısını alır, həm də gözəl qidalandırır, canlandırır dərinizi. Dəstin qiymətini gördünüz 27.59-a. Halbuki bu məhsulların hər birinin, kremlərinin hər birinin həcmi 100 ml-dir və krem ən ucuz olanda 8 manat olub, şampun da ən ucuz olanda 8 manat olub.
Hal-hazırda kremin digəri 7.99'a 40% indirimdədir. Super indirimlər var. Həqiqətən bu məhsullar bahalı və çox keyfiyyətli məhsullardır. Regalın qırış əleyhinə olan kremləri 40% indirimdədir. 12.19'a düşüb. Regalın qırış əleyhinə olan seriyasıdır. Üz yuma geli içində dənəcikləri də var. Möhtəşəmdir. Həqiqətən bu gelin üz yuvalanda dəri tələb eləyir. Yuduqda dəri elə gözəl belə anında darama çəkilir. Kremin tələb eləyir. Yəni, gel özü yaşlanmaya qarşıdır və kreminlə yerli dəst alında istifadə edəndə daha çox gözəl effekti olur. Tək alında da endirimlər var. Dəst alanda daha sərfəli qiymət əldə edirsiniz. Gel və yaşlanmaya qarşı kremi 2 məhsul sizə 20 manat 69 qəpiyə gəlir. Buradan da yaşlanmaya qarşı 3 məhsul SPF tərkibli gündüz və gecə. Səhv etmirəmsə, göz ətrafı qırışlar üçün kremdir. Səhv etmirəmsə, burada çox balaca yazılıb, çox rahat görə bilmirəm. 3 məhsul 39 manat 69 qəpiyədir. Regalın 45 yaşdan yuxarı yaşlanmaya, daha dərin yaşlanmaya qarşı serumlarıdır və yüz kremləridir. Çox gözəl kampaniya var burada qızlar. Dəst alında 45 manat 79 qəpikdir katalog qiyməti. Tək alında da hələ endirimlər var. Çox gözəldir. Göz ətrafı qırışlar üçün nəzərdə tutulmuş serum. Göz və dodaq ətrafı üçün qırışlar üçün nəzərdə tutulmuş serum isə 25.09-adır. Gündüz kremi 30% SPF tərkibli bir qırış əleyhinə olan krem və gecə kremi. Ay. Gündüz kimi, hər ikisi də gündüzdür. Və bu 45 yaşdan yuxarı deyilib, amma ola bilər ki, 45 yaşdan aşağı yaşdı, amma çox dərin yaşlanma, yaşlanıb ya dərin qırışları var. Artıq yaşlanma tez başlayıbsa az yaşlarda, yəni onlar da bu kremi istifadə edə bilərlər. Peorum dəstinə də pelorun da dəstinə üçlü dəstinə deməli üz üçün nəmləndirici gündüz kremi üz üçün nəmləndirici gecə kremi üçlü dəstə deməli çox gözəl indirim var 31.19-a çox balaca yazılıb biraz çətinlik çəkirəm. Burada dəstə səhv etmirəmsə 57. Üçüncü məhsul burada nədir? Aha, təmizləyici süd. Gecə gündüz krem və təmizləyici süd daxildir. Üçlü dəst 31.19-adır. Kremin həcmi 100 millidir. Üz yuma geli və dəstə daxildir. Üz yuma geli 150 milli dodaq və göz makyajını çıxartmaq üçün mal tonik 9.79-a üz üçün təmizləyici ki, tamam göz makyajı üçüncü burada nədir? Üçüncü burada bilmirəm nədir, amma 3 məhsul dəstə daxildir. 3 məhsul 23.49-a tapacağım. Üçüncü məhsul da təmizləyici süddür. Deməli, üz yuma gelini təmizləyici südlə birinci üzümüzü silirik. Makyajlı və yaxud makyajsız gündəli dəri təmizləyici üçün mütləq üz yumadan qabaq südlə üzümüzü silirik malaçqı ilə. Sonra üz yuma gelinə yuyuruq. Əgər makyajlı yoxsa birinci
dodaq və göz makyajını çıxartmaq üçün olan tonikimizlə makyajımızı çıxardırıq. Sonra üzümüzü isə südlə silirik. Sonra üz yuma geli ilə yuyuruq. Yuduqdan sonra da quruladıqdan sonra qidalandırıcı kremimizi istifadə edirik. Üçü birində skrab maska və gel, üçü birində olan məhsulumuz 8.29-40% indirimdədir. Deməli, aksiya var kataloqumuzda 89-cu səhifədən 103-cü səhifədən başlayan məhsul, demə 89-dan 103-cü səhifəyə kimi təqdim olan məhsullardan 30 bal bir dəfəlik sifariş yerləşdirəndə bu parfümü Victoria Bellucci markasından olan parfümü orta qoxulardadır. Biraz da qədimi qoxunu xatırladan bir qoxudur, fərqli dəyişik qoxudur. Bu parfümü siz 1.99-a əldə etmiş olacaqsınız bu səhifələrdən sifariş yerləşdirsəsi. Yəni 89-dan başlayaraq 103-ə kimi təqdim olunmuş məhsullardan. Deməli, 89-da təqdim olunub. Üçlü məhsul BB krem, toz pudra və göz kölgəsi. Üçlü məhsul 20-69-a bitən çox gözəl dəstir. Super. Dodaq qələmləri daxildir. Yenə dodaq qələmləri. Silik mat mənim sevdiyim 24 saat dodaqda qalıcı. Kismor. Dodaqda qalıcı, 24 saat qalıcı möhtəşəm dodaq boyaları, rəngli göz boyaları, rəngli göz boyaları, qaranqışları dodağa borsun. İri kiprikli xanımlar üçün çox gözəl həcim verici suya davamlı tuş var. Bravo ənliklər. Super, xada boy lazım olan məhsullarda pudralar, bronzerlər və rumiyanalar. Bax, bu səhifələrdə 103-cü səhifəyə kimi, bu səhifəyə kimi təqdim olan məhsullardan 30 bal sifariş yerləşdirsəz, həmin parfümü 1.99-a əldə etmiş olacaqsınız. Eyni məhsul. Xüsusi qiymətə, yəni gözaltı konsinirdir, çox eyni iki məhsulu əldə etmiş olacaq. İki eyni məhsulu 18.79-a. Burada da iki eyni məhsulu daha sərfəli qiymətə əldə etmiş olacaq. O, bu konturu, nəyi deməsi, bu kontur iki dənə eyni məhsul 29-29-29-a. Möhtəşəm iki məhsulu konturlamadı. Çox gözəl üçlü konturlama. Highlighter, rumiyana belə deyək. Konturlama necə adlandırırlar? Tam bilmədim, özür dilərim. Burada da aksiya təqdim olunub, deməli 114-cü səhifədən 117-ci səhifədən istənilən qadın ətirini alana duş geli 0.99 qəpiyə əldə olunmuş əldə edə biləcəksiniz. Sərin, təravətli bir 500 ml pillordan duş geli 0.99 qəpiyə əldə etmiş olur. Deməli, 114-cü səhifədən başlayaraq 117-ci səhifəyə kimi təqdim olan parfümlərdən istənilən bir parfüm sifariş edənə daha 1 manata duş geli gəlir 500 ml. Sanki parfümləri də 50 ml-dir, gözəl. Ətirli, tərabətli qoxulardadır, fərqli qoxulardadır. Mən bu 51-i daha çox sevirəm. Həqiqətən çox gözəl gül ətirli, baharı xatırladan sərin belə xoşa gələn tərabətli bir qoxusu var. Bu
Bu səhifədən isə hansı parfümü sifariş etsəz 118-dən başlayaraq 119-a kimi təqdim olan səhifədən bir parfüm sifariş edən vanilli darçın ətirli 500 ml duş geli 0.99 qəpiyə əldə etmiş olur. Bravo parfümlərinə 100 ml'dir. Çox da rahatdır çantada gəzdirməyə, bəylər üçündür. Deməli 213-cü səhifədən prova ətri alana. Deməli bir parfüm alana, ikincisi hədiyə daha doğrusu. İki parfüm sipariş yerləşdirəni üçüncü hədiyə gəlir. Bu səhifədə təqdim olan bəylər üçün hər birinin demək olar ki, təravətli gözəl qoxuları var. Çirkin qoxuda olan bir parfüm yoxdur. İki parfüm sipariş yerləşdirirsiniz. Üçüncüsü sizə hədiyə olaraq gəlir. Martillion markası fransızki parfümlərin birə-bir eyni qoxusunda olan dünya brendlərin parfümlərini istehsal edir. Bu marka Türkiyə istehsalıdır. 50 millidir, 2 gün, 3 gün qalıcı parfümlərdir. Möhtəşəm brend parfümlərin qoxularını təqdim edir bu marka bizə. Çox gözəl parfümlərdir. Daha sərfəli qiymətə brend parfümləri buradan əldə edə bilərsə, amma eyni keyfiyyət, eyni qoxu. Bu kataloq parfümlərin satış qiyməti 34 manat 99 qəpiyədir. Qadınlar və bəylər üçün var və unisex seriyaları da var. Yəni, hər iki cins istifadə edə biləcəyi seriyaları da var. Çeşidlər həddindən artıq çoxdur. Chanel-də, Narciso-də, Victoria's Secret-də, Jador-də çox tanınmış parfümlərin növləri var buradan. Bəylər üçün ən gözəl, keyfiyyətli, möhtəşəm, biberli saç dökülməsinə qarşı şamponu, taraş sonrası, lasiyonu, köpüyü, baxın, çox gözəl qablaşdırması və həqiqətən keyfiyyətli və dəst alında daha sərfəli qiymətədir. 3 məhsul daxildir dəstə 38.99-a. Burada da kömürlü, yağlı saçlar üçün nəzərdə tutulmuş kömürlü şampondur. Bu şampon da çox gözəldir. Dezorantına söz ola bilməz. Bu dezorantı vuranda qoxusu dəhşət qalıcıdır. Parfümə ehtiyac yoxdur. Qoxuları qarışdırmaq ehtiyac yoxdur. Biz deyib də yoldaşım, oğlum işlədir. Uşaq dəst seriyalarına dəst alında 5 məhsul. Şampon, saç kondisioneri, qızlar üçün ətirli sprey, uşaq kirşanı, pisitkası. 5 məhsul 34.59-u çox superdir. Burada da dəstə daxildir. Uşaq şamponu çimdirmək üçün köpük, ətirli sprey, oğlan uşağı üçün və lasiyon. Lasiyon özü də təravətli, ətirlidir, gözəldir. Dəstin qiyməti 32 manat 99 qəpiyə. Burada da tək alanda qiymətləri təqdim olunub. Keçid eləyirik tekstilə. Burada da dəstin 100% pambıqda həqiqətən möhtəşəmdir buranın tekstilin adını çəkdikdə. Hər kəs dedikdə ki, mən neçə ildə istifadə edirəm, heç bir elə bir ki, indi yeni almışsan sözünü işləndə o qədər sevinirəm ki, həqiqətən çox gözəl burada tekstillərin keyfiyyəti var. Yeni qeydiyyatdan keçən əməkdaşlar üçün təqdim olunmuş start proqramı.
Yeni qeydiyyatına getirən əməkdaş 28 gün ərzində şəxsi dövriyyəsinə hissə isə və yaxud bir dəfəli 50 bala çatdırırsa, əməkdaş aktiv əməkdaş olduğu üçün 50 balın hədiyyəsini 1 litrlik bir plaj şampun və pinik geli 2.99 əldə etmiş olur və onu da qeyd edim ki, bizim həftə içi, həftənin 6 günü fərqli bahalı məhsullara skitka paketi deyirəm mən onu. Hər 30 bala görə daha sərfəli qiyməti 50-60% indirimlə əldə edə bilirlər. Həftənin bazar günü isə nağd keşbeklər olur. Standart bonus hədiyələrindən əlavə və fərqli aksiyalarımız da olur. Seçilmiş brendlərə əlavə indirimlərimiz olur. İkinci 50 balına isə yerləşdirdikdə növbəti kataloqda əməkdaş 25 AZN hesabına pul köçür, keşbek köçür. Üçüncü 50 balı yerləşdirdikdən üçüncü kataloqda, növbəti kataloqda əməkdaş 3.99-a hər biri 35 manata hal-hazırdakı kataloq qiymətindir. 35 manata olan iki parfümü əldə etmiş olur. Bir qadın, bir parfüm, bəy üçün olan parfümü, hər biri 35 manata olan parfümü 3.99-a əldə etmiş olur.